Qərbin, Avropanın birbaşa təlimatı ilə həyata keçirilən islamofobiya fəaliyyəti son zamanlar geniş vüsat almaqdadır və bu olduqca qorxulu tendensiyadır. Bu kontekstdə əsasən Fransa aktiv görünür və bu azmış kimi öz ölkəsində bərqərar etdiyi islamofobiya ilə kifayətlənməyərək kənar dövlətlərə, beynəlxalq təşkilatlara da islamofobiya ilə bağlı təsir göstərməyə çalışır. Azərbaycana qarşı anti-təbliğat kampaniyası aparan Fransa uğursuz siyasəti ilə dünyada nüfuzunu itirmək Fransanın yürüttüğü siyaset Fransızlara beraber beşeriyet için de ciddi tehlikedir. Bu siyaset tecavüze, riyakarlığa ve karşı durmalara hesaplanıp, Prezident Emmanuel Macron başta olmakla demek olar ki, ülkenin bütün resmi dairelerinin verdiği beyanatlar, seslendirdikleri fikirler, kabul olunan qətnameler ve senedler gösterir ki, Paris demokratik değerlere, beynəlxalq normalara saygısızlık nümayiş etdirir. Fransa tarixen müstəmləkəçi dövlət olub, 50'den çox ülkeni 10 iller boyu təsir altında saxlayıb. Zamanla yürüttükleri bu tecavüz Rusyarlığı dövlət siyasətinə çevirdikləri bugün də Fransanın fəaliyyətində özünü açıq şəkildə göstərir. Fransa təkcə Azərbaycana qarşı yox. Bugün Afrika ölkələrində, Ərəb ölkələrində, dünyanın müxtəlif yerlərində bunu Fransa edib. Soyqırımlar törədib, qətliamlar törədib. Bugün müsəlmanların ən çox təqibə, haqsızlığa məruz qaldığı birinci ölkə Fransadır. Bugün islamofobiyada Fransa hakimiyyətinin yeritdiyi siyasətin ana xəttini təşkil edir. Bu ölkədə son illər qatı millətçilərə, şovinistlərə meydan verildiyi hər kəsə bəllidir. Bir dövlətin rəhbəri şovinist olarsa, ən böyük faciələr bax o zaman başlamış olur. Necə ki, Fransanı idarə edən Emmanuel Macron bu qəbildəndir. Dövlətin böyük dəstək verdiyi sözü gedən millətçilərin, şovinistlərin hədəfinə tuş gələnlər isə ilk növbədə müsəlmanlardır. Elə Fransada Natavanın heykəlinə qarşı vandalizm də islamofobiyanın təzahürüdür. Təsadüfi bir belə deyək, küçə vandalizmi deyil, bu Fransanın Azərbaycana qarşı olan siyasətinin nəticəsidir. Niyə? Ona görə ki, hətta məsəl üçün biz qəbul etsək ki, bu bir vandalizmdir, hökumət tərəfindən heç bir səy göstərilməmişdir bunu bərpa etmək, heç bir səy göstərilməmişdir bunu bir qorumaq, yeni yerə köçürtmək və yaxud da köhnə yerdə qorumaq və üzrxahlıq da Yəni, ifadə olunmamışdır. Demokratiyadan, insan hüquq və azadlıqlarından, o cümlədən beynəlxalq normalardan danışan Fransanın bugünkü mövqeyi bütün bunların yalnız sözdə olduğunu göstərir. Çünki Fransanın əməllərində bu ali dəyərlərə rast gəlmək mümkün deyil. Odur ki, Fransa ilə Ermənistanı birləşdirən təcavüzkarlıq əməllərinin sonu yoxdur. Onların çirkin niyyətləri hər iki dövləti beynəlxalq aləmdə nüfuzdan salır. Bugün Fransadakı ictimai-siyasi vəziyyətlə Ermənistanda baş verən hadisələr demək olar ki, eynidir. Hər iki dövlət təcavüzkardır, onlar faşizmə, ədalətsizliyə xidmət edirlər. Görünən odur ki, ən uğursuz hakimiyyət olan Macron iqtidarı Fransaya ağır günlər yaşadır. Günəş Ahmalıqızı Üzeyir Ağayev, Space Xəbər.